xanımlar və cənablar. Dünya Azərbaycanlıları İctimai Maarif Mərkəzinin 2021-ci ilin yekunlarına dair Qızıl Buta Milli Mükafatının təqdim etmə mərasimi keçirildi. Mərkəz tərəfindən 2-15 dekabr tarixlərində respondentlər arasında mükafat qaliblərinin müəyyən edilməsi üçün sorğu keçirilib. Sorğular anket şəklində sosial şəbəkələrdə həmçinin mərkəzin koordinatorları tərəfindən aparılıb. Dünya Azərbaycanlıları İctimai Maarif Mərkəzinin sədri Zaur Mirzəzadə sorğularda 11 min respondentin iştirak etdiyini açıqladı. Bu sorğular Lənkəran, Zaqatala, Gəncə və bir sıra bölgələrimizdə həyata keçirilmişdir. Gələcəkdə bu kimi tədbirləri biz Dəmir Yumruq naminə azad olunmuş torpaqlarımızda həyata keçirəcəyik. Buna da qısa bir vaxt lazımdır. Artıq orada yenidən qurma işləri aparılır. Gələcəkdə bu kimi tədbirləri biz doğma torpaqlarımızda inşallah həyata keçirəcək. Qızıl Buta Milli Mükafatı millətvəkillərinə rəsmi şəxslərə kütləvi informasiya vasitələri, habelə mədəniyyət və incəsənət nümayəndələrinə təqdim edildi. Dəqiq və qərəzsiz xəbərin yayımlanmasında fəaliyyətinə görə Real Təhlil İnformasiya Mərkəzinin direktoru Mirşahin Ağay və Real TV-nin əməkdaşı Mahir Məmmədli Qızıl Buta Milli Mükafatı ilə təltif olundular. Qeyd edək ki, Dünya Azərbaycanlıları İctimai Mərkəzi 2005-ci ildə yaradılıb. Təşkilatın yaradılmasında məqsəd Azərbaycanı dünya standartlarına uyğunlaşdırmaq istiqamətində layihələr, proqramlar hazırlamaq, araşdırmalar aparmaqdır.